Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü Aqil Məhərrəmli 4 illik həbs cəzası başa çatdıqdan sonra bu gün cəza çəkmə müəssisəsindən azadlığa çıxıb. Xatırladaq ki, Məhərrəmli 2018-ci ilin mayında Azərbaycan Xalq Cəbhəsinin qanunsuz maliyyələşdirilməsi haqqında iş üzrə həbs edilib. O, 4 il həbs cəzasına məhkum edilmişdi. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli Müsavat Partiyasının üzvü Tofiq Yaqublu da daxil olmaqla bir çox partiya və əqidədaşları onu ziyarətə gəliblər. Kanalımıza müsahibə verən Aqil Məhərrəmli ona qarşı irəli sürülən ittihamın qondarma olduğunu deyir və qısa adaptasiya müddətindən sonra yenidən mübarizəsinə davam edəcəyini bildirir. İttiham başdan ayağa qondarmadır. Bununla bağlı dəfələrlə açıqlama vermişik. Məhkəmənin gedişatında da vəkillər də sübut elədi ki, iş başdan ayağa qondarmadır. İş hazırda Avropa Məhkəməsindədir. Demək olar ki, işin gedişatında maddələr və bütün maddələrdə pozuntular var. İşgəncə halları var işin içində. Çünki əgər ağır cinayət işləri üzrə prokurorluq idarəsi işi aparan orqandır, amma ifadəni baş mütəşəkkil cinayətkarlıqla qarşı mübarizə idarəsində alırlar. Əslində bunun özü də pozuntudur. Yəni bu bütün bu gedişat sübut edir ki, bütün ifadələr işgəncə altında alınan ifadələrdir və bunların da yəni heç bir əsası yoxdur. İşin qondarmalığı təkcə yəni bizim istintak gedişində yox. Sonrakı dövrdə yəni mətbuat vasitəsi ilə də partiya sədri özü də açıqlama verdi ki, bizə yəni bu pulla bağlı 200-300 manat civarında, 400 manat civarında mənə də yəni özü də açıqladı ki, mənə bəli pul verilib. Yəni bundan ibarətdir məsələ. Orada qondarma olaraq 25-30 min dollar hər dəfə. Yəni bunlar hamısı saxta və qurama işdir. Partiyaya qarşı və ümumiyyətlə bizə qarşı. Təzyiqlər banditizmdə olub. Yəni orada müəyyən təzyiqlər oldu, amma onu da dəf elədik. Penitensiyar xidmətin nəzarətində olan qurumlarda heç bir ciddi təzyiq, baskı, yəni bununla bağlı belə bir şey olmayıb. Sadəcə olaraq onlar da bildiriblər ki, biz bu cəza müddətində sənə yəni saxlama şəraiti ilə təmin edə bilərik. Başqa heç bir şey biz. Ümumiyyətlə sizlə necə davranırlar? Bizlə, yəni mənlə münasibət qaydasında, yəni xüsusi bir şey də eləmirdilər, amma pis bir addım da atmırdılar. Və yəni, qanun çərçivəsində davranırdılar. Qanun çərçivəsində davrandıqları müddətcə də yəni bu bizə bəs eləyir, yəni artıq münasibətə də ehtiyac yoxdur. Yəni, hər şey qaydasında olur. Ciddi problem olub, sadəcə 3 saylı cəzə çəkmə müalicə müəssisəsində Tubzonda koronavirus vaxtı, ondan da bağlı mətbuatda vaxtı açıqlama vermişdim, orada mənə kart atmışdılar. Ya o istisna daimi qaldığım cəzə çəkmə müəssisəsində sürür, yəni problem. Gələcəklə bağlı qısa adaptasiya dövrünü keçəndən sonra biraz indi evə, ailəyə vaxt ayıramadır. Təbii ki, qaldığımız yerdən davam edəcəyik. Partiya fəaliyyəti, partiyanın təbii ki, qarşıdan qurultaya gəlir. Qurultaya hazırlıq işlərinə köməkliyik. Yəni, çalışacaq partiyanı daha da genişləndirək. Yəni, bu formada təşkilatı işimizdə davam edəcəyik.